Salam, hər vaxtınız xeyir olsun fikir adamı izləyiciləri. Bugünkü mövzumuz ailə və əsasən də uşaq psixologiyasıdır. Bugünkü qonağımız Gəncə şəhərində fəaliyyət göstərən psixoloq Günel Marif qızıdır. Ailə uşaq psixologiyası deyəndə Günel xanım ilk olaraq nə nəzərdə tuturuq? Birinci baxaq, ailə nədir? Ailə bizim bildiyimiz kiçik bir dövlətdir. Psixoloji baxımdan baxanda ailə siyasi bir institut sayılır. Hələ ötən əsrin 50-ci illərində ailə psixologiyasını Amerikada formalaşdırmağa başladılar. Nə oldu bunu yaratmaqda səbəb? Ailədə baş verən münaqişələr, ailə böhranları, boşanmaların sayının artması ailə psixologiyasını yaratmağa zəmin verdi. Ailə ər-arvad, valideyn, uşaq, uşaq-uşaq münasibətlərinin formalaşdığı bir yerdir. Müasir dövrümüzdə, yəqin ki, hamımız bilirik ki, ailələrdə problemlər daha çoxdur. Nədən yaranır, nədən qaynaqlanır? İlk növbədə necə eləyə bilərik biz, möhkəm bir ailəmiz olsun? Birinci, ailəyə kənar müdaxilələrin olmasını icazə verməməliyik. Kənar müdaxilə kimi nəzərdə tuturuq? Siz necədir? Hər kəsin özünə görə doğrular var. Mənə görə doğru olan sizə görə yanlışdır, sizə görə yanlış olan mənə görə doğrudur. Və əgər bir qaynana və yaxud da bir ana, yəni hiç qaynana tərəfə getmək, qızım mı, oğlanım mı, anası müdaxilə eləyərsə, ona görə olan doğru mənə görə yanlış ola bilər. Və heç kəs ailəsində olan problemin doğru tərəfini izah eləmir. Hər kəs öz xeyrinə olan tərəfini izah edir. Bu baxımdan da problemlər böyüməyə başlayır. Ona görə çox yaxşı olar ki, münasibətlərdə ər-arvad bu tərəflər özləri məsələni həll eləməyə başlasınlar. Ailə psixologiyasını yaradanda Amerikan psixoloqlar assosiasiyası bunu vurğuladılar ki, üçüncü şəxsin ailəyə müdaxiləsini icazə verməsinlər. Üçüncü şəxsin ailəyə müdaxilə etməsi, artıq burada olan problemlərin böyüməsi, ailədən kənara çıxması deməkdir. Biz kiçik bir dövlət deyiriksə, bütün problemlər o dövlətdə həll olmalıdır. Davalardır, söz-söhbətlərdir. Yəni, bir yerdə danışıb onu həll eləmək olarsa, niyə başqa adamları biz bu dövlətimizin içinə salırıq ki? Bunu eləməyə bilərik. Daxil olduqca avtomatik olaraq, yəni problemlər böyüyür, söz-söhbətlər yaranır, istənilməyən sözlər ifadə olunur və daha da, yəni tez həll ola biləcək bir şey daha da uzanır və hətta ondan sonra boşanmalara, ayrılmalara və hətta cinayətə doğru da gələ bilər. Uşaq tərbiyəsində nənənin, babanın rolu böyükdür. Gənc ailələr istəyirlər öz bildikləri kimi tərbiyələsinlər. Nənə baba isə öz uşaqlarında buraxdığı səhvi buraxmamaq və o uşaqları öz bildiyi kimi tərbiyələməyə çalışırlar. Mən uşağımı vaxtı ilə döymüşəm, amma icazə vermərəm gəlin uşağını döysün. Düzdür, biz şiddətə qarşıyıq. Amma nə olur, onda gəlinlə qaynan arasında narazılıqlar başlayır. Bəli, və yaxud da ata deyir ki, vaxtı ilə o qədər işləmişəm ki, mənim öz oğluma vaxtım olmayıb, yəni nəvəsi ilə daha çox vaxt keçirməyə çalışır. Bu, bunun yaxşı tərəfidir. Yəni, nənə babanın tərbiyədə rolunun yaxşı, mənfi və müsbət cəhətləri çoxdur. Biz həmişə nə məsləhət görürük nənə babaya? Yəni, valideyn uşağını tərbiyə eləmək istəyirsə, nənə baba qarışmasın. Çünki, yenə deyirəm, nənə babanın o tərbiyə eləməsi uşaqlarda bilirsiniz nə yaranır? Misal üçün, 3 yaşında uşaqda nə olur? 3 yaşında uşaqda mən obraza formalaşmağa başlayır. Hər şey mənimdir, əlinə keçən mənimdir və bunlar 3 yaşında böhrana girirlər. Başlarını yerə vurmağa başlayırlar, istəyirik hərəkətlər, davranışlar nümayiş elətdirirlər. Bu vaxt uşağı ignor eləmək lazımdır. Amma nənə baba yanında olanda uşaq neynirlər? Yox, başını yerə vurma, yox, dəymə, ay bu çox ağladı, əsəblər pozulacaq. Amma əslində neynəmək, ignor eləsək, görməzdən gəlsək, uşaq bunları bir də təkrar eləməyəcək. Və bu uşaqlarda bu davranışlar qalıcı olur, saxlayır. Və uşaqlar niyə, o nə olur, şantajçı olur biz həmişə deyirik. Bunu lazımı gəldi, misal üçün, konfet istəyir, nənə konfeti verməyəndə uşaq başını yerə vurmağa. Və yaxud da mama deyir ki, şokolad yemək olmaz, zərərlidir. Uşaq nənədən şokolad almaq üçün nənənin yanında gedir, möhkəmdən ağlamağa başlayır. Yəni, istifadə eləyir də, istifadəçi olurlar. Ona görə həmişə evdə, deyəsən, tanış mövzuda, həmişə evdə nə deyirik, sözü bir yerə qoyuruq. Ola bilər ki, ana və ya ata düzgün tərbiyə eləmir, nənənin, babanın bu xoşuna gəlmir, amma bunu uşağın yanında deməməlidirlər. Təklikdə müzakirə eləməlidirlər. Bir də evdə... Belə deyim də, şəxsi eqolarda
ön plandadır. Əlbəttə ki, əgər tutalım hər ailədə dominant bir insan olur da, bir evdə dominant nənədirsə, yox mənim dediyim olacaqsa, o uşağın tərbiyəsi getdi. Uşağı müqəddəsləşdirirlər də. Əlbəttə ki, hələ Azərbaycan ailəsində 3 qızdan sonra bir oğlan dünyaya gəlibsə və yaxud da 2 qızdan sonra bir oğlan dünyaya gəlibsə, indi görün də o uşağın tərbiyəsində nələr olacaq. Uşağın öz arasında da o seçilmələr yaranır. Yenə deyirəm, uşaqlar istifadə etməyi bacarırlar, çox yaxşı bacarırlar. Biz elə gəlir ki, 3 yaşın uşaq heç nəyi bilmir. O çox yaxşı bilir, nəyi necə istifadə eləməli. Və heç 3 yaş qalsın, 2 yaşında uşaq belə ananın əsəbi olduğu, aqressiv olduğu halda ananı çox rahat özündən çıxara bilir. Və yaxud da nənənin hövsələsi yoxdursa, bir gün ondan oynaya bilmirsə, onu çox yaxşı rahat özündən çıxara bilir. Çünki uşaq onların artıq xarakterini öyrənib, bilir necə istifadə eləyə bilər. Ailədə olan münaqişələr uşaqlarda hansı travmalara səbəb ola bilir? Bir çox travmalara səbəb olur. Baxın, ailədə olan davalar, fiziki, istər psixoloji şiddət uşaqlarda mütləq psixoloji travmalara gətirib çıxarır. Uşaqlarda fobiyalar olur, uşaqlarda kəkələmə yaranır, uşaqlarda enorez, enkaparez, altını islatma gecə bunlar olur. Yəni, bir çox psixoloji pozuntular olur bu uşaqlarda. Ona görə biz həmişə deyirik, hər bir ailədə söz-söhbət olur. Bu normaldır. Amma bunu uşağın yanında etməməlidirlər. Uşağın yanında səs tonunu qaldırmamalıdırlar. Uşağın yanında pul problemini həll eləməməlidirlər, işsizlik problemini həll eləməməlidirlər. Uşaq xoşbəxt bir ailədə böyüməsini hiss eləməlidir. Biz nə edirik? Bütün problemləri gözləyir uşaq bağçadan gəlsin, onun yanında həll eləməyə başlayırıq. Və yaxud da uşaq məktəbdən gəldi, bütün problemlər uşağın yanında həll olunur. Bu düzgün deyil. Bu sonrakı illərdə uşağın inkişafında, üstəlik yeniyetməlik dövründə, uşağın böhran yaşadığı bir dövrdə özünü çox pis bir üzə verir. Biz uşaqları korreksiya eləyəndə daha çox yeniyetmələrdə görürük. Hamısını problemləri nədən qaynaqlanır? Uşaqlıq travmalarından. Şuur altına baxarsan, daha çox atam anamı döyürdü, atam xəyanət eləyirdi, daha çox bu problemlərdir. Və yaxud da evdə nənə-baba hegemonluğu, anama gün verib işıq vermirdi. Və yaxud da evdə dominant anam var idi, atamla yaxşı yola getmirdi. Bu şeylərin hamısı uşaqlarda problem yaradır. Bəzən anlıq bir ailədə münaqişə baş verir. Yəni, bu nə zamanla planlaşdırılan bir şeydir, nə də, misal üçün, nə maddiyyətə dəyanır, nə də bir şeydir. Anlıq olan bir şeydir. Ya ağızdan çıxan bir ifadə və yaxud da hər hansı bir hərəkətmi, anlıq bir problemə səbəb olur və bu dönəmdə uşaq da həmin o anlıq problemi içində olur. Bu anlıq problemdən sonra bir ailə, ər-arvat bir-birlərinə misal üçün düşürürlər. Yəni bu problemdə uşağın psixologiyasına təsiri və ümumiyyətlə o vəziyyətdən çıxış yolu nədir? Baxın, belə bir şey deyim sizə. Uşağın yaşını mütləq nəzərə almalıyıq. Əgər az yaşlı uşaqdırsa, uşağa bunu oyun kimi qəbul elətdirə bilərik ki, biz oyun oynayırıq. Yox, artıq uşaq böyükdürsə, misal üçün 8 üstüdürsə, 6 yaş üstüdürsə, dərk eləyirsə, artıq o uşaq onların küsülü olduğunu bilir, başa düşür. Və bu uşaq neyinir? Artıq öz içində bu problemi böyütməyə başlayır. Sabah mama ilə papa barışacaq, amma bu uşaqda dərin bir izlər bıraxacaq. Olmamalıdır bunlar uşağın yanında, anlıq olsa belə. Amma bunu valideynlər öz aralarında həll eləsələr və yaxud da böyük yaşlı uşaqdırsa, artıq başa düşür də, anamı atam uşağı qabağına qoyub başa sala bilər ki, biz bu problemə görə mama ilə belə bir söz-söhbətimiz oldu. Amma ki, biz öz aramızda həll elədik bunu. Yəni, şüuraltı uşaqda bir rahatlama olsun. Bu həm də uşağın gələcəkdə öz problemlərini də sakit tərzdə həll eləməyinə də kömək eləyər. Siz ailədə olan münaqişələr uşaqlarda gecə qorxularını, gecə yuxularında qorxularının daha çox olmasına da gətirir, çıxarır. Valideynlər nə deyir ki, evimizdə inanışsız heç bir problem yox idi, amma uşaq qışqırıb yuxudan durur. Ola bilər bu an üçün sizin evinizdə problem yoxdur, amma bilir bundan əvvəl olub, bu uşaq da özünü indi bir özə verir. Bunların hamısını nəzərə almaq lazımdır. Ümumiyyətlə, ailədə olan bütün problemlər uşağın psixologiyasına təsir eləyir. Ona görə mütləq ailə quranda seçdiyimiz həyat yoldaşına, ailəsinə mütləq nəzər salmalıdır. Əgər sağlam övlad dünyaya gətirmək istəyiriksə, cəmiyyətə sağlam uşaq vermək istəyiriksə, sağlam psixologiyalı uşaq vermək istəyiriksə, ailə quracağımız insanlara baxmalıyıq. Ki, kimlərdir? Hansı nüanslara fikir verməliyik? Dinləməyi bacarır mı? Qəbul edirmi? Stresə dayanıqlıdır mı? Əsas məsələ.
bunların hamısına fikir vermək lazım. Yəni, bir-birimizi başa düşə bilirikmi? İlk fürsətdə, ilk davada küsüb qapını çırpıb gedəcəksə, onda nə ailə? Bayaqdan, misal üçün, məktəb yaşına qədər olan uşaqlardan söhbət elədik. Biraz da məktəb yaşda olan uşaqlar, yəni 6-17 yaş arası uşaqların psixologiyasından danışaq. Məktəbə olma həvəsi, daha sonra və yaxud da abituriyent dönəmlərində kim olmaqları, valideynlər tərəfindən seçilmələri, bu barədə biraz danışaq. Yəni, həmin periodda uşaqların psixologiyası nə dərəcədə olur? Yəni, hansı dövrdə olur onların psixologiyası? 6 yaşda uşaq artıq kiçik məktəbli dövrünə gedir, yəni 1-ci sinifə gedir. İndi 5 yaşlılara gedirlər 0-cı sinifə, sonra 1-ci sinifə gedirlər. Bir dönümümüzün ən böyük problemi məktəb qorxula, məktəb fobiyası olur. İlk uşaq məktəbə gedir, bir ay ağlayır. Neynəməliyik? Məktəbə adaptasiya olmalıdır. Səbəb nədir? Uşaq niyə məktəbə gedir, ağlayır? Çünki valideynlər öncədən uşağı məktəbə hazırlamırlar. Bu daha çox birbaşa evdən məktəbə gedən uşaqlarda yaranır. Yay müddəti uşaqlar oynayır. Mama da hər gün deyir ki, məktəb açılsa canım qutarardı, aparıb tullayardım səni məktəbə. Bu nə yaradır uşaqda? Məktəb fobiyası ki, mama məni tullayacaq, götürməyəcək. Hə. Sonra məktəb fobiyasını atladılar, ola bilərlər, məktəb psixoloqu kömək eləyir, zamanla adaptasiya olur, uşaq görür ki, yox, maması bunu hər gün götürəcək, bir problem yoxdur, artıq öyrəşir. İbtidai sinifdə uşaqların çoxsa əlaçı olur, bu danılmaz bir faktdır, amma yuxarı sinifdə gələndə artıq uşaqlar oxumamağa başlayır. Bəli, müəllim nə deyir, yaxşı başı var, amma oxumur. Yəni, bu, Azərbaycanda qoyulan ən mükəmməl diaqnozdur. Yaxşı başı var, amma oxumur. Ola bilər ki, uşaqlar yeniyetməlik dövründə oxumağa həvəsləri biraz düşsün. Əvvəl 5 alırdısa, indi 4 alır. Bu, normal bir şeydir. Motivasiya düşür. Yox, 5 alırdısa, indi heç oxumur, 2 alırsa, demək, bu uşaqda ciddi bir problemlər var. Nəyə nəzər salmalıyıq? Birinci, hər valideyn öz uşağını daha yaxşı tanımalıdır. Baxmalıdır, uşaqda bəlkə qavramada, bəlkə hafizədə problem var, bəlkə diqqətində problem var. Çünki bəzən olur ki, kiçik məktəbli dövründə bu özünü bir üzə vermir, amma yuxarı sinifə qalxdıqca, dərs yükü artdıqca uşaqda diqqət dağınıq olur deyə onu toparlayıb oxuya bilmir. Bir də uşaqlar, bəzi uşaqlar var ki, deyir ki, mamam oxusun, mən qulaq asım. Və yaxud da sinifdə müəllimənin dediyini sinifdəcə öyrənir. Sinifdəcə öyrənir, amma evə gəlir, oxuya bilmir. Biz onlara eşitsəl uşaqlar deyirik də, eşitməklə. Həmişə valideynlərə də məsləhət görürük. Uşağın hansı tərzdə oxuya bilirsə, ona o tərzdə kömək elə. Bəzi uşaqlar var ki, özü oxuyaraq yadında saxlayır. Bəzi uşaq var ki, evdə valideyn yaxud da məktəbdə müəlliməsinin dediyini qavrayır. Ola bilər ki, hansı metod daha yaxşıdırsa, ondan istifadə edin. Şərt deyil ki, sən bu uşağın başının üstündə durasan, deyəsən ki, yox, mütləq belə oxumalısan. Bir də nə zaman ki, biz uşaqlarımıza məsuliyyət verməyəcək, uşağın həyatı ancaq oxumaqdan ibarət olacaq, bu uşaqların oxumağa həvəsi tez ölür. Uşağa məsuliyyət verməliyik. Həyat tək oxumaqdan ibarət deyil. Onun əyləncəsi də olmalı. Oxumağa belə əyləncəli şəklə salmalıyıq ki, o uşağın marağı olsun. Motivasiyasını qaldırmaq üçün. Mükafatlandırmalıyıq da həmçinin. Mütləq mükafatlandırmaq. Amma mükafatlandırma deyəndə valideynlər nəyi nəzərdə tutur? Ümumiyyətlə... Və günümüzün ən böyük problemi budur, üzr istəyirəm. Yəni, o pul məsələsi. Yəni, günümüzdəki rüşvətxorluq hamı aydın şəkildə bilir. Bizim, misal üçün, rüşvətxorluq cəmiyyətdə böyüməyimizin səbəbi biz özümüzük. Səbəb niyə? Uşaq anadan olur, hamı gətirir, uşağa pul verir. Uşaq birinci sinifə gedir, uşağa pul verilir. Yox, məktəbdə uşaq 5 alır, ata 5 aldım, ata ala bu 5 maadı. Uşağın üstə girir, ala bu 10 maadı. Maşına çağırır, belə-belə. Uşaq deyir ki, mən yaxşı hərəkət eləsəm, nəsə iş görsəm, mənə pul gələcək. Başlayıcı bu ucaq, bu adamı qanuna oturur. Yəni, bu qanuna oturur, bu ucaq adamı qanuna oturur. Biz necədir? Biz deyirik ki, uşaq tərbiyəsində neynəməliyik? Uşağı cəza, bir də mükafatlandırma üsulundan istifadə eləmək. Cəza biz şiddəti nəzərdə tutmuruq. Sevdiyi bir şeydən məhrum eləmək. İndi valideynə deyirik ki, bəs sən uşağı sevdiyi bir şeydən məhrum elə. Ki, o bilsin, bunu eləməsə, bunu sonunda nə gözdür? Valideyn neyinir? Hələ cəza uşaq almayıb, əvvəlcədən deyir ki, bağ alacam, telefonun əlindən oxumasan. Və almır. Alır.
Amma nə olur? Bir müddətdən sonra necə əvvəldən şərt qoyduq şantaj elədik? Uşaq o şərti şantajı bizə qoymağa başlayır. İndi bir şey də var, misal üçün, valideynlər burada bəzi cəza növləri dediyini söz var, misal üçün, dərs oxumasan telefonu, yaxud da burada valideyn belə deyir, dərs oxumasan səni öldürəcəm. Uşaq deyir ki, uşaq bilir də ki, öldürməyəcək də məni. Konkret olaraq dərs oxumur və uşaq valideyni uşaq görür ki, valideyn uşaq yalançılığa doğru gedir. Bəli. Uşaq valideyni yalançı kimi görür. Biz həmişə nə deyirik? Verdiyimiz sözü elə söz verməliyik ki, onu eləyə bilək. Mən uşağa deyirəm ki, həftə sonu səni parka aparacam. Amma o sözü elə verək ki, yağış yağdı, qar yağdı, çıxa bilmədik. Karantin oldu, bağlandı, apara bilmədik. Uşaq üçün o maraqlı deyil. Nəfizə maraqlı da uşaq üçün. Ola bilər ki, həftə sonu səndən parka gedək. Ola bilər ki, evdə başqa aktivitələrdən istifadə edək. Amma sənə alternativ variant mütləqdir. Amma sənin gününə əyləncəli eləyəcəm. Yəni, bunu uşağa əvvəlcədən deyirik, bildiririk. Amma bunu şərt olaraq yox da, yumşaq şəkildə deyirik. Çünki qoyduğumuz şərtlər sabah özümüzə qarşı çevrilir. İstifadə etdiyimiz hər bir söz sabah özümüzə doğru tərsinə şəkildə qayıdır. Yəni, uşaqlar bir güzgüdür. Güzgünü çevirirlər, nə qoymuşuqsa onlara, onun hamısını özümüzə, güzgü metodundan istifadə edirlər, özümüzə fırlayırlar. Ailənin güzgüsüdür. Mən bir dostum var, o xaricdə təhsil alıb. Təhsilin bir çox periodlarından keçib, mən ondan söhbət eləyəndə, onun özü İtaliyada, İspanyada olan təhsildən biraz mənə danışdı ki, orada uşaqlar məktəbə qədərki dövrdən, ta məktəbi bitirənə qədər onlara psixoloji testləri eləyirlər ki, sən nə olmaq istəyirsən, sənin hədəfin nədir, sənin olmaq istədiyin insan fiquru hansıdır. Bizdə o yoxdur da, bizdə tutalım ki, uşaq riyaziyyatda, mən şəxsən riyaziyyatı konkret yaxşı bilməmişəm, oxuya bilməmişəm təhsil müddətimdə, ancaq bu o demək deyil ki, mən o birilərdən geri qalım. O birilərinin də məndən geri qaldığı bəzi nüanslar olub, bəzi belə deyim, seçimlər olub. Bu uşaqlara biz nə etməliyik ki, öz seçimlərini uşaq vaxtından artıq seçməyə başlasınlar, eləməyə başlasınlar? Azərbaycanda bütün uşaqların hamısı həkim olmalıdır. Hamımız belə bir psixologiyayla uşaqlar böyüdürük. Hə, oğlanlar polis, qızlar həkim. Bu düzgün deyil. Ola bilər. Valideynlər nə edirlər? Öz arzularını uşaqların üstündə həyata keçirirlər. Mən imkanımız olmayıb rəqsə getməmişəm, mən öz uşağımı rəqsə aparıram. Pulumuz olmayıb futbola getməmişəm, uşağımı futbola aparıram. Bu problemlərimiz var. Amma sənin uşağın futbolda uğur qazanmayıb, rəssamlıqda daha yaxşı uğur qazana bilər. Bəlkə də həkimlikdə uğur qazanmayıb. Nə çoxdur bizim həkimliyi oxuyub, amini oxuyub, amma həkim işləməyən mütəxəssislərimiz. Çoxdur. Və yaxud da mütləq ki, har olur olsun, qəbul olsun. Bu necə ola bilər? Bu əmək sərf eləyir. Yəni, universitetə qəbul olsun deyə, universitetə qəbul olmaq lazım deyil. Diplom üçün oxumaq lazım deyil. Bəlkə bu yaxşı aşbaz ola bilər. Bizim bir tanışımız var, o xarici dilləri oxuyub, amma işləmir. Deyir, zamanında qoysaydılar, dünyaca məşhur bir aşbaz olardım. Çox qəşən qabiliyyəti var. Niyə də bizdən çıxmasın nüsrətlər? Yəni. Niyə də çıxmasın o yaxşı aşbazlar? Məktəblərdə məktəb psixoloqları maraqlar xəritəsi deyə bir testi var. Onlar o testi aparırlar, amma nə qədər faydalıdır bilmirəm. Yəni, elədiklərini bilirəm, amma onu valideynə məlumat verirlərmi, yoxsa bu kağız üstündə qalırmı, onu bilmirəm. Ancaq hər bir valideyn öz uşağının psixologiyasını bilir. Hər bir valideyn bilir ki, onun uşağı nəyə qadirdir. Rəssamlığı mı bacarır, idmanda mı yaxşı olar? Mənim məsləhətim ola bilər ki, valideynlər öz arzularını kənara qoysunlar, uşaqlarını dinləsinlər. Deyir ki, bir xanım uşağını gətirmişdi ki, həkim olacaq. Mən onu həkimliyə yönləndirmişim. Uşaq da konkret dizayner olmaq istəyir, deyir, dizayner olacaq. Çox da qəşən qabiliyyəti var. Deyirəm ki, biz xanım, icazə verin, dizayner olsun. Deyir, yox, mən onu indidən düzgün yola istiqamətləndirməsəm, o gələcəkdə mənə deyəcək ki, mama, niyə məni qoymurdun ki, mən həkim olum? Olacaq bu xanım həkim, məcbur da olsa olacaq. Amma yaxşı mı həkim olacaq? Yox. Bu həkim və dizayner məsələsi yəni çox danışdı, yəni xüsusən də Gəncəllərə. Gəncəl yəni bir nəfər var. Atası anası həkim, məşhur həkimlərdir və ailəsinin israrı ilə bu Azərbaycan Tibb Universitetinə qəbul olur. İkinci kursda scholarship qazanaraq İtaliyada Tibb Universitetinə gedir. Lakin bu insan görür ki, bu tibb bunluq deyil də, yəni bunu başını buraxmaq lazımdır. Və keçir dizaynerliyə. Və hal-hazırda həmin adam Ferrari-ndə dizayner işləyir. Bəli. Hər kəs öz olmaq istədiyi yerdə daha xoşbəxtdir də. Baxın, kim isə ucqar rayonlarımızda indi internetdə də baxırıq, müəllimələrimiz var, necə xoşbəxtdirlər. Bəli.
fikirləşirik ki, şəhər qurub, niyə gedib orada işləyir ki? Ona orada xoşbəxtdir. İnsan özünü harda xoşbəxt hiss edirsə, hansı işdə xoşbəxt hiss edirsə, orada olsa daha yaxşıdır. Ola bilər o işlədiyi yerdə az maaş qazanır, az pul gəlir, əldə eləyir. Amma o xoşbəxt olar, gördüyü işi sevə-sevə eləyir. Nəinki işə pul mənbəyi kimi baxar və oradan pozitiv üçün enerji ala bilməz. Bəxla, bir mövzuya vurguladıq ki, valideynlər hara girdi, qoy girsin. Sonra bir şey eləyərik. Hə, nəm 4 il qoy geçsin, oğlan uşaqsa da əsgəri 1 il olsun, qızdırsa da nə donadı, desinlər, ali təhsilli edirəm. Amma faktum, misal üçün, bu insan qızla, misal üçün, girib baytarlığa. Evdən sonra heç bir yoldaş, misal üçün, qoy əsli ölkə bu baytar işləsin. Misal üçün, amma valideyn deyir ki, yox, qoy ali təhsilli olsun. Yəni, bu konkret olaraq bariyer qoyurlar bu ali təhsilliyə. Sonra da girilənir ki, işsizlik. İndi bu bir tərəfi var və ikinci tərəfi də deyil. Misal, tarix müəlliminə götürmə, öz ixtisasıma uyğun olaraq deyirəm. 4 il oxuyursan və Azərbaycanda pedagoji, tarix müəllimliyi ixtisasında buraxılan, dedim, Gənc Dövlət, Lənkəran Dövlət, Naxçıvan Dövlət, Bakı Dövlət, Pedagoji Universitet və Pedagoji Universitetin filialları. 7-8 universitet var və Sumqayıt Dövlət. Və 8-də ən azı hər 40 dənə buraxılış verilir, 320. Gender bərabərini qoruyaq, 50%, bunun 160-ı oğlan da gedir əsgərliyə və bir ildən sonra qayıdırlar 320 və 480 nəfər, lakin və bundan miqa imtihan verirlər, müəllimlərin işə qabulu üçün imtihan və nə olur, 30 dənə yer verilir və digər misal üçün işsiz qalan tarix müəllimləri başlayırlar başqa-başqa ixtisaslara yönəlməyə, peşələrə və bəzən bu öz oxuduğu universitetə, nə bilim, ixtisasına uyğun olmayan, ümumiyyətlə, ali təhsiliyə uyğun olmayan başqa-başqa işlər olur. Bu fəhləliyi olsun, afçantlıq olsun və yaxud da başqa peşə olsun və bu insanlarda psixoloji vəziyyət yaranır. Bu psixoloji böhranla bu insanlar necə çıxartmaq olar? Yəni, dövlətin burada təsiri. Dövlət insanlara psixoloji təsirə məruz qalmasın deyə nə addımlar atmalıdır? Bilirsiniz necədir? Bu tək Azərbaycanda belədir, hamı ali təhsil almalıdır. Belə bir şey yoxdur dünyada. Dünyada ali təhsildən çox Avropa ölkələrini götürür. Daha çox peşə yönümlü sahələrə yönləndirirlər. Yəni, sən ali təhsil almalısan deyə belə bir qanun yoxdur. Hamımız istəyir uşağımız ali təhsilli olsun. Amma gəlin baxaq, ali təhsil alıb nə qədər savadsız insanlarımız var. Ali təhsil almayıb nə qədər savadlı insanlarımız var. Ali təhsil bizə nə qədər verir? O biliyi bazanı. 4 il universitet bizə nə verir? Nəzəriyyə. Praktikan biz nə yenik? Sonradan işləyərək alırıq. Və öz üzərimizə işləyərək qazanırıq bunu. Dövlətin verdiyi nədir? Mənim ali təhsil ocaqlarım bunlardır. Müəllimlər bunu dərsləri keçməlidirlər. Sən bunu öyrənməlisən. Əlimizdə nə var o? Ondan sonrasını artıq insan özü üçün eləməlidir. Kim orada stop eləyir, dayanır. Kimi də öz üzərində işləməyə başlayır ki, daha yaxşı olum, daha irəli gedim. Psixoloji baxımdan bunların çoxsu iş tapa bilməyən, işləməyən, işləmək istəməyənlərin çoxsu hara olur olsun girənlərdir. Marağı olub girənlər oxumasını davam eləyir və yaxud da işləmək üçün hansısa bir addımları atır. Amma hara olsun girənlər indi bu günlər oturublar, deyirlər ki, Azərbaycanda iş yoxdur. Sahibkar işçi tapa bilmir, İşçilər iş tapa bilmir. Problemimiz budur. Gəlin mövzunu belə davam edək. Azərbaycanda bu dəqiqə ən böyük problemlərdən biri boşanmalardır. Sizə ümumiyyətlə boşanmalarla bağlı hansı səbəblərdən boşanmalar yaranır ailələrdə? Ən çox müraciətlər hansıdır? Bir statistika götürsə, yəni 1-2-3 səbəblər deyil, nə bizə? Son dövrlər daha çox işsizliklə bəhanə gətirib boşananlar var ki, baxa bilmir ailəsinə. Gələn xanımların yoldaşım mənim başa düşmür, məni dinləmir. Yoldaşının dediyi işim ağırdır, yorğun gəlirəm evə, vaxtım olmur. Yəni deyim, diqqətsizlik, diqqət, qayğı, sevgisizlik. Bəs xəyanət var mı? Var, əlbəttə ki. Bütün dövrlərdə xəyanət olub, faiz olacaq. Hansı dərəcələrdir kişi xəyanəti ilə qadın xəyanəti arasında? Ən çox neçə faizdir? 90% kişi. Deməzdim. Günümüzdə yox deməzdim ki, 90% kişi 10% qadındır, yox. Bu statistika dəyişib artıq, deməyim, qalsın. Elmən ona görə sualı verdim aslında. 70% kişi götürək, 30% qadın götürək, amma var. Azərbaycanda. Amma
kişiler kadının mənə xəyanət edib deyə psixologa gəlirmi? Azərbaycanda xeyr, gəlmir. Buna, bu faizin artmasına, sosial media mənzaralarının, necə deyim, mənfi olaraq dəstəyinin olması varmı? Yəni? Var. Ümumiyyətlə, canlı belə danışaq da, sosial medianın, sosial şəbəkələrin uşaq və ailə psixologiyasına qoyduğu zərər. Qadın, evdar qadındır. Boş oturur bütün günü, neyəcək? Başlayacaq sosial medyada onun bunun həyatına baxmağa. Biz sosial medyada gördüklərimizin hamısı reallıqdır mı? Yox. Kim ora pis gününü qoyur? Kim ora bəzəksiz şəkilini qoyur? Kim pis düşən şəkilini qoyur? Heç kim. Hamı yediyi yemək, yediyi restoran, sanki o evdar qadın elə fikirləşir ki, bunlar hər gün restoranlardadır, hər gün xarici ölkələri gəzir. Əri bunu hər özünə gül alıb, özünə hədiyə alıb, aşkım mənə hədiyə aldı deyib şəkil paylaşanlar var. Çoxdur bu. Bunun adı nədir? Bunun adı publikaya işləmək. Bu neyir? Qadın baxır, başlayır öz həyatını ondan müqayisə eləməyə. Mənim ondan nəyim əksikdir? Və nə olur? Evdə problemlər başlayır. Mən də onun getdiyi yerə getmək istəyirəm, mən də onun yaşadığı həyatı istəyirəm. Bunun yoldaşı səhərdən axşama qədər işdir və bunu buna çatdıra bilmir. Başa da sala bilmir ki, o həyat o həyat deyil. Bir də aşırı qısqançılıqlar. Bir şey də var ki, yəni səhərdən axşam işləmək də bir şey deyil. Yəni ailəyə mütləq şəkildə vaxt ayrılmalıdır. Amma ki, günümüz bunu tələb eləyir. Nə qədər tələb olsa da, qarşı tərəf də başa düşmək lazımdır. Kişilərin aşırı qısqançılığı, getməyəcəksən, çıxmayacaqsan, eləməyəcəksən, bunlar da qadını hansısa yollara əl atmağa təhrik edir. Bu hansı yollar? Xəyanət. Bilmirəm. Evdən qaçmaq. Yalan. Yalan. Yalan nədən formalaşır? Qorxudan. Qorxur, yalan danışır. Qorxur, yalandan yalan doğur. Bu yalanı örtbasdır eləmək üçün başqa bir yalan danışmağa başlayır. Bir də sosial mediada nə var? Xoş sözlər. Axı sən onun arxasında kimin olduğunu bilmirsən. Oradan gələn xoş söz sənə xoş gəlir. Çünki bunu evdəkindən eşitmirsən sən. İntiharlardan biraz danışaq. Uşaqlarda və ümumiyyətlə, insanlarda deyək. Birinci uşaqlardan başlayaq. İntiharların səbəbləri nədir? Hansı səbəblərdən baş verir? Və Azərbaycanda son illərdə bu intiharların bir ara, haradasa bir neçə ay bundan əvvəl kütləviləşməyə başlamışdı. Bəli. Sosial mediada artıq videoları hər gün o qədər paylaşılır ki, standart olmağa başlamışdı. Bunun səbəbləri nədir? Sosial media intiharları reklam eləyir. Yəni, aşırı reklam eləyir. İntiharlar həmişə olub. Biz uşaq olanda da olub. Sadəcə olaraq, o zaman ayıbdır, deməyin, filan kəsin qızını almazlar, onun atası intihar eləyibdir və yaxud da qardaşı intihar eləyibdir. Həmişə örtbastır olunub. Amma sosial media nə eləyir? Bunu birbaşa reklam eləyir. Səbəb nədir? Əgər məktəbli yaş dövründən danışırıqsa, bullyingə məruz qalan uşaqlar, fiziki, psixoloji, zorakılığa məruz qalan uşaqlar sonda suicida, intihara meyl eləyirlər. Biz bunu bir neçə il bundan qabaq Elina hadisələrində gördük. Araşdırmalar nə göstərdi? Göstərdi ki, bu uşaq məktəbdə bullyingə məruz qalır. Və dəfələrlə məlumat verilsə də buna qarşı heç bir tədbir görülmədi. Hal-hazırda yaşadığımız şəhərdə yoxdur mu bu? Var. Bir çox məktəblərdə bullyinglər var. Buna qarşı tədbir görülürmü? Xeyir görülmür. Məktəb psixoloqlarının məlumatı varmı? Məktəb psixoloqunun bullyingin nə olduğunu bilmir. Məktəb psixoloqları varmı? Məktəb psixoloqları var, bəli. Əlbəttə ki, var. İntiharların qarşısını necə ala bilərik? Gələk ona. Deməli, intiharlar daha çox nə vaxt olur? Məktəbdə bullyingdən sonra oldu, bir də imtihandan sonra. Valideyn deyir ki, mən sənə bu qədər pul qoymuşam, səni bu qədər neçə illərdə hazırlığa qoymuram, aparıram. Sən universitetə girmə, gör gününü. Və yaxud da sən yüksək bal toplama, gör nə olacaq. Nə olur? Bu uşaq artıq şüuraltı olaraq özünü günahkarlıq hissi formalaşdırır və mən qəbul olmadım, yaxşı bal toplamadım, evdəkilərin gözünü, nə bilim, gözündən düşdüm və yaxud da başqa bir psixoloji hallar yaşayır. Bəli, ondan sonra intihara meyl eləyir. Biz həmişə deyirik, intihara meyl edən, intihar edən insanın da özünə görə bir doğrusu var. Biz onun həmin an nə düşündüyünü bilmirik. Sadəcə qıraqdan mühakimə eləyirik.
Amma həmin anda kimsə onun yanında olsa, ona dəstək olsa, ona kömək eləsə, bəlkə də o intihar etmək istəməzdi. Çünki intihar edən insan əvvəlcədən mesajlar qoyur, yəni etmək istəyirəm de, kömək eləyin. Beynimə qoymuşam. Heç deməzdim, intihar edən insan zəif insan olur. Sadəcə olaraq, biz həmişə deyirik ki, o insan zəif idi, zəif psixologiya sahibiydi, ona görə intihar elədi. Niyə başqaları ondan örnək götürməsinlər deyil. Kömək eləyə bilərik intihar edən insana, əlbəttə ki, eləyə bilərik. Yenə deyirəm, intihar etməmişdən əvvəl o insan qısa mesajlar ötürür. Yəni, o bu günləri beyninə qoydu, getdi, özünü atdı deyil. O, ona müəyyən müddət hazırlaşır. Ölçür, biçir, hansı saatdə eləyəcəm, hardan eləyəcəm, bəli, mən eləyəndə kim olacaq. O, bunun hamısını ölçür, biçir, yəni, buna müəyyən bir zaman lazım olur. Bəli, indi bu yaxınlarda məşhur bir aktyor var, o da misal üçün yazıb ki, mən daha çox əziyyət çəkmək istəmirəm və o Hüseyn edir, yəni bu insan ölmək istəyir, yəni 70 yaşı, 80 yaşı var, indi onun adını tam dəqiq yadımda deyil, səhvələmsə Skandinav ölkəlinçinin aktyorudur və onlarda bir qanun vardır, yəni geçsə müraciət edirsən dövlətə və sən özünü öldürə biləcəm. Yaxşı, bəs onlarda elə Turqan Turqan yaxşı yerdə mövzasıdır. Məsələn, mən bildiyimə görə Norveçdə, İsveçrədə insanlar o qədər xoşbəxtdir ki, belə bir deyim var idi ki, özlərini intihar eləyirlər ki, səbəb tapırlar da yaşamağa. Məsələn, biz tutalım ki, bir şey əldə eləməkdən ötürü yaşayırıq da ki, bu yerə çataq, məsələn, ailə sahib ola, məqsədli yaşayırıq. Belə psixologiyada belə bir şey varmı? O yanlış bir şeydir. O dövlətin öz vətəndaşlarına adına ləkə gəlməsin və yaxud da dövlətin adına ləkə gəlməsin deyə çıxartdığı bir stereotip deyim odur. Elə bir şey yoxdur. Mən xoşbəxtəm, özümü öldürürəm. Niyə? Səbəb? Xoşbəxtsən yaşa da. Yəni, həyat elə bir şeydir ki, məqsəddən məqsəd doğur. Bugün bu çaşqanı almaq üçün çabalayırdımsa, sabah bundan böyük bir şey almaq üçün çabalayıram. Elə bir şey yoxdur. Bizim ailələrdə məqsədə gəlincə, ən böyük problem nədir? Onlar icazə vermirlər ki, uşaqların arzuları, məqsədləri olsun. Bu günləri uşaq bu çaşqanı mağazada gördüsə, mama qaçır onu, ona alır. Amma qoymur ki, bu xəyal qursun, bu çaşqanı bir gecə gözünü yumanda görsün ki, bunun üçün nəsə elədi, aldı. Biz ona icazə vermirik. Hər şeyi, türklərin bir sözü var ya, altın təpsidə veririk uşağa. Və sonra da o uşaqdan onu gözləyirik. Kiçik dövrdə, yaş dövründə uşağa hər şeyi hazır veririk. Yeni yetməlikdə uşaqda yaranan aqressiya davranış pozuntularında fikirləşirik ki, bu uşaq niyə belədir? Təsəvvürünüzə gətirin ki, uşaq 10 yaşı var, ayaqqabısını maması bağlayır. 15 yaşı var, koftasını maması giyindirir. Niyə? Çünki öyrətmişik. Və sonra da gətirirlər psixologa ki, düzəldin bunu. 15 yaşında. Davranış pozuntusu uşaqlarda var. Biz deyirik ki, 3 yaşında artıq uşaq ayaqqabılarını ən azından giyinməyi, səhv də olsa bağlamağı öyrənməlidir. Amma biz onu icazə vermirik. Neyin edirik? Tez-tez özümüz eləyirik ki, o eləməyəcək. Biz uşağa fürsət yaratmalıyıq ki, səhv də olsa, düz də olsa, özü eləsin. O fürsəti vermirik. Və böyüyəndə veririk cəmiyyətə. Bəli. Atırıq cəmiyyətə və uşaq cəmiyyətdə özünü tapa bilmir. Çünki bunun üçün həmişə hər şey hazır olub axı. Amma kim ki yıxıla dura özü eləyib, paltarını özü giyinib. Məsəl üçün, daha çox həmişə deyirlər ki, işləyən valideynlərin, uşaqlarının həmişə hər şey yerində olur. Niyə? Çünki məcbur özləri eləyiblər özləri üçün. Yemək istəyiblər, mama ilə papa evə gələnə qədər ev yığışdırıblar. Bu uşaqların həyata tutunmaları daha möhkəm olur. Nəinki evdə valideyn onlar üçün hər şeyi hazır qoyur. Bu gələcəkdə tələbə həyatına da müsbətən. Əlbəttə ki, tələbə həyatına, əskərlikdə olanda oğlanlarımız, baxırsız zəif uşaqlar olur. Niyə? Mama uşağı deyirik də biz onlara. Nəyini icazə vermindim, mama uşağına da gələcəm. Psixologiyada edib kompleksi deyən bir kompleks var. Hansı ki, 6 yaşına qədər bu kompleks tamamlanmalıdır. 6 yaşına qədər uşaq anaya olan sevgisi, anaya olan bağlılığı tamamlanır. Əgər 6 yaşına tamamlanmadısa, ana icazə vermədisə, daim qorudusa, əlindən tutdusa, uşaq kimi davrandısa, bu uşaq artıq edib kompleksi tamamlanma və böyüyəndə də mama uşağı olur. Ailələrdə yaranan ən böyük səbəblərdən biri nə olur? Evdə nə olursa oğlan aparmamasını ucuna qoyur. Çünki o uşaq, o oğlanda biz deyirik, maminki sınoçuk. Edib kompleksi tamamlanmayıb. Ümumiyyətlə, uşaqların tərbiyəsində, bunu mən sizə deyim, əgər uşağı danlayırıqsa, uşağı tərifləyiriksə,
şəxsiyyətə toxunmuruq. Hərəkətini tərifləyirik, hərəkətini danlayırıq. Sənin bu hərəkətin xoşuma gəlmədi. Sən bu hərəkətinlə məni üzdün. Sən bu hərəkətinlə özünü başqalarının yanında yaxşı aparmadın. Sən deyə yox, şap deyə özünə vurmuruq. Hərəkətini. Sənin bu hərəkətin mənim o qədər xoşuma gəldi ki, sən bu hərəkətindən məni dünyanın ən xoşbəxt elədin. Niyə? Çünki hərəkətini tərifləyəndə, uşağa toxunmayanda heç nə olmur. Amma uşağın özünü toxunanda yersiz ego formalaşır. Və yaxud da uşağın özünü danlayanda özgüvənsizlik yaranır. Baxırıq, yeniyetmədə özgüvəni yoxdur. Heç yeniyetmə qalsın, 30 yaşı var, özgüvəni yoxdur. İnsan içində danışa bilmir, ünsiyyətə girə bilmir, söz deyərəm, səhv deyərəm, gülərlər mənə fikri formalaşır, qızarır. Yəni, uğur qazana bilmir də bu insan bu həyatda. Yaxşı, bəs ata-oğul münasibəti, ana-qız münasibəti hansı dərəcədə olmalıdır? Məsələn, ata-oğula daha çox diqqət göstərsə, o hansı nəticələrə gətirib çıxardır? Baxın, bunu deyim sizə, ata-qıza vaxtında sevgisini, qayğısını, diqqətini verməyəndə, qız yeniyetməlik dövründə başqa olanlara meyil salır. Evdə görməliyini başqa yerdən axtarır. Nəyində verik qadınlar qulaqdan sevir də. Atadan daim şiddət görsə, danlanma görsə və yaxud da heç atam məni, mən qız olduğum üçün heç evə gəlib üzmə də baxmırsa, 13-14 yaşında bu qız qıraqda sevgili axtarmağa başlayır. Və 15-16 yaşında qoşulur ərə gedir. Yəni, günümüzün reallığı budur. Oğlanlarda nə olur? Əgər anadan sevgini, qayğını, diqqəti görmürsə, özündən yaşca böyük qadınlarla münasibətə girməyə başlayır. Niyə? Çünki o ana sevgisini, qayğısını özündən yaşca böyük qadın ona verəcək. Nə qədər var həyatımızda, reallıqda oğlandı, misal üçün, 20 yaşı var, 45 yaşında qadınla münasibətləri var. 15 yaşı var, 25 yaşında qadınla münasibətləri. Niyə? Çünki lazımi sevgini görmüyüb. Valideynlərə deyəndə ki, lazımi sevgi, qayğı, bunlar elə fikirləşirlər ki, apardım, ola, iki dənə atraksiona mindi və yaxud da paltar aldım. Bu sevgi, qayğı deyil. Bu, insanların fiziki tələbatıdır. Siz bunu... Yaxşı, ata-oğulu deməliyik. Ata-oğul münasibəti hansı dərəcə olmalı? Ümumiyyətlə, ata biraz müdrik demeyeyim də. O, ağırlığını qoymalıdır mı oğlun üzərinə? Bütün hallarda dost olmalıdırlar. Dost olmalıdırlar. Ola bilər hamının yanında pərdəli dolansınlar, ata özünü hökümlü göstərsin. Amma ikisi bir yerdə qalanda, ata oğula mən sənin yanındayam, bütün hallarda sənin yanında olacam. Mən sənin səhvinlə, düzündən qəbul edirəm. Əgər bu mesajı uşağa ötürsə, o uşaq heç vaxt nə yalan danışmayacaq, nə evdən qaçmayacaq, nə xəlvətdə işlər görməyəcək. Amma uşaq ki, qorxur, atam bilər belə olar, o uşaq bu dünyada bütün pis vərdişlər nə varsa hamısını eləyəcəkdir. Mən uşaqların beyni bir ağ vərəkdir, nə yazsan odur. Lord Lesin beynində bütün ailələrdə var, yəni heç kim danılmaz. Evdə oturursan, nə uşaq vaxtı, nəsəl qapı döyülür, get bala gör kimdir, get sənə ki, şıx pulu, yox, deyirəm, valideyim yoxdur evdə. İlk yalan formalaşdırdıq. Və biz uşağın ağzına yalanı öyrətdik. Sonra da uşaq bizə yalan danışanda, deyir ki, sən yalancısan, oxşuyursan anan tərəfə, ya da ana deyir, oxşuyursan dədən tərəfə. Ümumiyyətlə, biz ilk yalanla nə vaxt rast oluruq? Uşaq ilk 6-7 ayında, 8 ayında ilk ağlamaları var yalandan. Nəyəsə göstərirsən, gülür, çəkən kimi ağlayır, yalandan ağlamadı da. O dövrdən uşaqda ilk yalanlar formalaşmağa başlayır. Sonra getdikcə artıq siz dediyiniz kimi zəng vuran denən maman evdə yoxdur, yalan formalaşdırırıq, söz veririk, eləmirik, yalan formalaşdırırıq. Nənən gələndə, misal üçün deyirəm, stonusda konfet var, nənə gəlir, yığışdırırıq, uşaq görür axı bunların hamısını. Biz uşaqlarda yalanı formalaşdırırıq. Əgər bir uşaqda yalanı korreksiya eləmək istəyiriksə, o uşağın üzünü özünə vurmalı deyilik. Ümumiyyətlə, hansı davranışı eləmək istəmiriksə uşağımız eləsin, o davranışı dilimizə almırıq. Demirik, sən yalan danışırsan, yalan sözünü dilimizə almırıq və yaxud da uşaq evdən nəsə götürübmü, dəqiqədə bir onun üzünə vurmuruq ki, sən evdən nəsə götürübsən, mənim xəbərim var. Onu, o sözü ağzımıza almırıq, amma o uşağa təsir eləyən sözlərdən istifadə edirik, duyğularımızdan istifadə edirik.
Yəni uşaqlar, oğlanlar olsun, qızlar olsun, analarının incitmək, onların nə bilim ağlamalarını görmək, ananın pis olduğunu görmək istəməzdir. Daha çox analar duyğularından istifadə etsələr, uşaqlarda bu problemləri aradan qaldıra bilərlər. Və yaxud da əgər aradan qaldıra bilmirlərsə, mütəxəssisə müraciət edə bilərlər. Mütəxəssis demişəm, biz hansı bizdə psixoloqa müraciət etmək mədəniyyəti artıq demək olar ki, artmağa başlayıbmı? Bəli. Müraciət edirlərmi? Hansı problemlərlə müraciət edirlər? Bax, sözüm, onu bundan əvvəl əgər psixoloqa gətirəndə arxa qapıdan gətirirdilərsə ki, heç kəs bilməsin mənim uşağım psixoloqa gəlir. Sə, indi hamı rahat-rahat gəlir. Olur ki, elə ailələr var ki, altıdan bir uşaqlarını müayinə üçün gətirirlər. Bilmək istəyən bir problemi varmı? Elə ailələr var ki, həqiqətən problem var və valideynə deyirsən ki, sənin uşağında bu problemlər var, valideyn bunu qəbul etmək istəyir. Elə ailələrimiz də çox. Biz uşaqlara nə almalıyıq hədiyə olaraq? Yaş dövrünə baxaq. Kitabı neçə yaşında almalıyıq? Məktəb dövründə. Məktəb dövründə kitab almalıyıq. Məktəbdən əvvəlki dövrdə. Baxın, 5 yaşına qədər uşaqlarda nə olur? Oyun fəaliyyəti inkişaf eləmiş olur. Həmin dövrdə öyrədici oyuncaqlar. Aldığımız oyuncaqdan uşaq nə öyrənə bilər? Onu fikirləşməliyik. Kubika aldıq, üst-üstə qoyduq. Uşaqla bir yerdə oynamaq, Legodu. Dörtlü puzzle-lar var, bunlardan ala bilərik. Bir də mütləq uşaqlarla oynamalıyıq, nağıl danışmalıyıq, göz kontaktı qurmalıyıq mütləq. Dövrümüzün ən böyük problemləri nədir? Analar uşaqlarla nağıl danışmırlar. Amma əvvəllər, gəlin bizim nənələrimizin vaxtına bax, və yaxud da bizim uşaqlıq dövrümüzə baxaq. Deyirlər, o vaxt psixoloq mu var idi? Əlbəttə ki, psixoloq o dövrdə nənələrimizin vaxtında yox idi. Niyə? Nənələrimiz nağıllarla bizə mesajları ötürürdü. Biz nağıl terapiyasından da istifadə edirik. Uşaqda hər hansı bir davranışı dəyişmək istəyirik. Nağıl qəhrəmanın üzərinə qoyuruq uşağın davranışlarını və sonda davranışları düzəldirik. Və bu nağılı hər axşam uşağa danışırıq. Artıq baxırıq ki, uşağımıza bu davranışlar dəyişməyə başlayır. O dövrdə də nənələr bizim valideynlərimiz elə böyüdüblər, və yaxud ondan əvvəlki dövrdə nağılla böyüdüblər də. Mənim tutalım, ağatlı oğlan gəldi, qızı qutardı və yaxud da su içdi. Yəni, belə nağıllardan istifadə edə bilərlər. Bir də mən bu oyuncaq məsələsinə gəlməyimin əsas səbəblərindən biri, hərdən gedirəm oyuncaq yerlərinə, bu stoldan da böyük snayperlər. Yox. Biabırçı silahlar. Uşağa bu snayperi almağın həqiqətən də məncə mənası yoxdur. Buna çox qarşıyam əslində. Bu hansı mənfi proseslərə gətirib çıxardır belə oyuncaqlar? Baxın, bir neçə il bundan əvvəl mənə bir uşaq gətirmişdilər. Onlar da uşağın 6 yaşı. Uşaq neynirdi? Gəlirdi, dururdu mamasının qabağına, əlini belə vururdu, yıxılırdı. Deyirdi, öldürəcəm özümü. Bunu araşdırdıq, baxdıq, biz bundan nağıl terapiyası, qum terapiyası məlum oldu ki, biz buna dayısı tapanca alıb və dayısı bunun yanında eləyib bunu ki, tap vurdum, indi öl. Bu uşaqda yaxşıdır mı? Xeyr. Yəni, valideyn vaxtında gətirmişdi uşağı. Bu, bundan sonradan psixoloji problemlərə gətirib çıxara bilərdi, əlbəttə ki. Avtomatlar var, ala bilərik, oğlan uşaqlarına daha çox alırıq. Nə üçün? Məktəblərdə tədbirlər keçirilir. İndi zəfər paradı keçiriləcək. Bunun üçün ala bilərik. Biz də uşaq vaxtı oynuyorduq, dava-dava oynuyorduq, yadınızdadırsa. Bizim yecəni yalanımız oradaydı. Mən vurdum, Allah ki, sən vurdun. Amma yəni, biz dövrümüzün tapancaları, yaxud avtomatları belə qorxunç deyildi, nə də belə vahiməli səs çıxarmırdı. Bayaqda da gəlinciklərə baxın, necə qorxulurdu. Bəli. Baxın, uşağa maması gəlinci alıb ad günündə, uşaq əlini alan kimi qışqırıb tulluyub. Necə qorxmuşdursa bir ay yata bilmirdi. Və hər dəfə ağladıqca israrla bu gəlinciyi buna verirlər. Sonra başa düşüblər ki, bu bundan qorxur. Seçdiyimiz oyuncağı elə bir oyuncaq seçməyi ki, o gülər üzü olsun, acıqlı olmasın, o uşaqda neqativləri oyatmasın, uşaq ondan rahat oynaya bilsin, əlləri ayaqları qatlansın, paltarını soyundurub giyindirmək rahat olsun, saçını yığmaq rahat olsun, qızlar ən çox neyirlər, saçlarını kəsirlər, yığırlar, hörürlər. Oğlanlara ala bilərik balaca əsgərlər, oynasınlar onunla. Heyvanlar ala bilər, oynasınlar. Maşınlar. Maşınlarla oynasınlar. Ola bilər ki, bəzi qızlar var ki, maşınlara maraqlar var. Bu normal bir şeydir. Bacı-qardaş oynaya bilərlər bunların hamısını. Yəni, bunlar normal bir şeylərdir. Amma mütləq valideyni nəzarət eləmək. Bəzən valideynə sual verirəm ki, uşağın oyuncaqla oynayanda baxırdın,
biz deyirik sujetli rollu oyunlar qururlar da. Uşaqlar deyir, yox, eləcə düzdür. O düzgün deyil. Hər yaş dövründə uşağın oyun fəaliyyətində müəyyən bir rollar olur da. Daha çox da nəzər salsanız, uşaqlar oynayanda evdəki problemləri qabardırlar oyunlarında. Hə, əgər evdə şiddət varsa, uşağın tutulasından dalaşa-dalaşa, qışqıra-qışqıra, vura-vura olunur. Əgər YouTube-da da var idi bir video, maması uşağı dizdirir, uşağı yemir, kuklanı döyür, uşaq qorxusundan ağzını açır. Belə bir şeylər çoxdur. Neynəməliyik? Baxmalıyıq uşağımız. Əgər uşaq oyun oynayarkən hansısa biz negativi görürüksə, bu artıq bizə həyəcan signalını verir ki, uşağımızda problemlər baş qaldırır. Bunu neynəməliyik? Əgər valideyn aradan qaldıra bilirsə, yenə deyirəm, uşağınla oynaya-oynaya, onu müsbət tərəfə çevirərək, o davranışları ya nağıl vasitəsilə, ya qum vasitəsilə və yaxud da plastilinlərlə çox da şey oyunlar oynamaq olur. Olmursa mütəxəssisə müraciət edə bilərlər. Növbəti podkastlarla görüşmək ümidi ilə.